Bax elə bu karantin günlərində Dost Mərkəzinin bu gözəl aksiyası olduqca ürəyi açan bir hadisədir və arzu edərdik ki, çoxları, bir çox vətəndaşlarımız, gənclərimiz xüsusilə də bu aksiyada fəal iştirak etsinlər, yaşlı insanlarımızı, vətəndaşlarımızı sevindirək və ümumiyyətlə bu aksiyaya, yardıma, köməkliyə digər qurumlar da qoşulur. Onlar arasında Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi də var ki, onlar da müxtəlif istiqamətlərdə çalışırlar. Bəli, müxtəlif istiqamətlərə çalışırlar və konferanslar keçilir, hansı ki, bunları biz televiziya vasitəsilə izləyə bilərik. Müxtəlif suallar cavablandırılır, elə bunlardan biri də həyata keçirilir. Hazırda sürətimizlə izləyəcəyik. Məşğulluq haqqında qanunvericiliyə əsasən muzla, əmək müqaviləsi ilə, mülki hüquqi xarakterli xidməti müqavilələrlə işləyənlər, sahibkarlar, vəyəni olanlar, mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olanlar, müvafiq dövlət aktı və çıxarışı olanlar, əyani təhsil alan tələbələr, silahlı qüvvələrdə xidmət edənlər və başqaları məşğulluq şəxslər hesab olunduğundan onlara işsizlik sursatı verilmir. Məşğulluq xidmətləri tam elektronlaşdırılıb və işsiz şəxslərin qeydiyyatı da elektron şəkildə aparılır. Birdəfəli ödəməni hazırda dövlətdən sosial ödəniş alanlar istisna olmaqla ünvanlıq prinsipi əsas götürülərək pandemiya dövründə zərər çəkən işsizlər alacaq. Yəni birdəfəli ödəmənin işsiz olan və məhz heç bir gəliri olmayan şəxslərə verilməsi nəzərdə tutulur. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babaya birdəfəli ödəmə ilə bağlı keçirdiyi mətbuat konfransında bu barədə məlumat verdi. Nazir dedi ki, 4 istiqamət üzrə insanlara sosial dəstək veriləcək. Həyatı vacib obyektlərdə işini davam etdirən işçilərin fəaliyyəti təmin edilib. Bugün dövlət sektorunda 910 min nəfər əmək müqaviləsi ilə işləyir və onların hər biri sosial müdafiə ilə əhatə olunub. Qeyri-dövlət sektorunda əmək müqaviləsi ilə işləyənlər 660 min nəfər təşkil edir. Sevindirici aldır ki, son 10 gündə əmək müqavilələrinin sayında ciddi artımlar var. Əmək müqaviləsi sistemi üzərinə ləğv edilən hər əmək müqaviləsinə görə şirkətlə, sahibkarlarla müzakirələr aparılır. Hər kəs əmək müqaviləsi tələb etsin, heç kim əmək müqaviləsi olmadan çalışmasın. Və bu gün də biz reallıqda görürük ki, şikayət edənlərin böyük əksəriyyəti məhz əmək müqaviləsi olmadan qeyri-rəsmi, qeyri-formal çalışan insanlardır. O insanlar müəyyən bir dövr üçün düşünürdülər ki, sosial sığorta haqlarını, vergiləri ödəməməklə onlar hansısa bir üstünlüyü əldə edirlər. Amma çox təəssüf ki, qısa bir dövr ərzində ortaya çıxan belə bir pandemiya halı göstərdi ki, əslində qalsa onlar ən böyük ziyanı özlərinə vurublar və bugün o insanların sosial təminatı yoxdur. Cənab Prezidentin tapşırığı ilə bu şəxslərin də əhatə edilməsinə dair tədbirlər hazırlandı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi birdəfəli ödəməni almaq hüququna baxılması üçün işsiz şəxslərin qeydiyyatı ilə bağlı müraciətlərin çoxluğunu nəzərə alaraq ölkənin şəhər və rayonları üzrə elektron qaydada müraciət günlərinin qrafikini açıqlayıb. İşsiz statusuna uyğun gələn şəxslər olduqları şəhər və rayon üzrə həmin qrafikdə göstərilən günlərdə e-sosial.az portalı vasitəsilə elektron qaydada müraciətlərini edə bilərlər. İnternetə əl çatanlığı olmayan vətəndaşlar isə olduqları şəhər və rayon məşğulluq mərkəzlərinə işsiz kimi qeydiyyata alınmaqla xüsusi karantin rejimi dövründə istənilən gün telefonla müraciət edə bilərlər. Əgər bir ailədə ər və ya arvad sahibkardırsa, əmək müqaviləsi ilə işləyirsə, çünki bunlara bu ailə onlara vəsait ödənməyəcək. Çünki bu ailələrə iqtisadi tədbirlər planı çərçivəsində ya fərdi sahibkar kimi, ya da əmək haqqının maliyyələşdirilməsi kimi dəstək veriləcəkdir. Əgər bu ailə əmək pensiyası, aylıq müavinət, təqaüd və digərlərini alırsa, yenə də düşməyəcək. Çünki dövlət artıq onlara bir dəstək mexanizmini təqdim edibdir, onlara aylıq sosial ödənişlər edir. Yəni bu kontingentin, bu kateqoriyanın tam səlis şəkildə bilinməyini istəyirəm və burada da mən sizlərdən, mətbuat nümayəndələrindən maksimum dəstək gözləyirəm ki, bu məlumat ətraflı şəkildə insanlarımıza çatdırılmalıdır. 2019-cu ilin yekunlarına əsasən Dövlət Sosial Müdafiə Fondunun gəlirlərinin artması, xərclərinin optimallaşdırılması, saxta pensiya və 50 il işlərinin ləğvi nəticəsində yaranan 200 milyon manatlıq ehtiyat bu il sosial ödənişlərin dayanıqlığına yönəldiləcək. Bu baxımdan vətəndaşların sosial ödənişlərində hər hansı çətinlik və ya problem olmayacaq. Həmçinin işsiz şəxslərin məşğulluğunun təmin edilməsi üçün ödənişli iş yerlərinin sayı 50 min artırılır. Bakı, Gəncə, Sumqayıt və digər şəhərlər və rayonlar üzrə bölgə müəyyən edilib. Gələn həftədən etibarən bu şəxslərin 50 min iş yerinə cəlb edilməsi prosesinə başlanılacaq. Sosial dəstəklə bağlı tədbirlər ümumilikdə 1 milyon 900 min insana həyat edəcək və bu sayədə dayanıqlığın qorunması üçün ümumilikdə istifadə olunacaq və sayı 394 milyon manatdır.